Salam əziz izləyicilər. Bu gün mədəniyyətimizdə sözün dəyərindən danışacağıq. Mədəniyyətimizi formalaşdıran ən əsas amillərdən biri olan İslam dini sözə dəyər verən bir dindir. Quran-Kərimdə Allahutaala bir şeyi xalq etmək istədikdə ona "kun", yəni "ol" dediyindən bəhs edilir. Allahutaala bir şeye ol deyr ve o varlıq tapar, mövcud olar, həyata gələr. Bir şeyin həyat tapması Allahın ol deməsi ilə mümkündür. Bir qüdsi hədisdə Allahutaala mən gizli bir xəzinə idim, bilinməmi istədim və kainatı yaratdım buyurur. Yəni Allahutaala öz sirrini məs kəlam ilə ol sözü ilə izhar etmişdir. Dahi şairimiz Məhəmməd Füzuli xalqa ağzın sirrin hər dəm qılır izhar söz. Bu nə sirdir kim olur hər ləhsə yoxdan var söz deyərkən əslində hər birimizin ağzımızı açıp yumarkən söylədiyimiz hər bir sözün əslində Allahın ol deyərək yaratmasının bir təcəllisi olduğunu bir daha xatırlatmaq istəyir. Bu mənada İslam mənsubları Allah'a iman etmiş kamil möminlər söylədikləri hər bir sözdə Allahın yaratma təcəllisini dərk edərək ən gözəl sözlərlə dillərini bəzəməyə çalışmışlar. Hər şeydən əvvəl İslam dinini qəbul etmək insanın Allah'a iman etməsi bir sözlə başlayır. Kəlmə-i təvhid dediyimiz Lə iləhə illəllah, Muhammədur Rasulullah bir sözdür, kəlmədir. Bir insan bu sözə iman etdiyi zaman Allah'a iman etmiş olur. Qalbimizdə bu sözü yerləşdirdiyimiz zaman, bütün varlığımızla bu sözə iman etdiyimiz zaman iman etmiş oluruq və bir toplum içərisində, müsəlman cəmiyyət içərisində müsəlmanca müəamilə görməyimiz Müslümanlar tərəfindən müslüman kimi rəftarla qarşılaşmağımızda bu sözü qəlbimizlə iman etmiş olduğumuz Lə iləhə illallah, Muhammədur Rasulullah sırrını dilə gətirməyimizlə mümkündür. Bir mədəniyyət düşünün ki, o mədəniyyətin əvvəli də, sonu da sözlə mümkün olsun. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmdə bir hədis şerifində Kim in son sözü la ilahe illallah olarsa cənnətə girər buyurmuşdur. Və sözün İslam mədəniyyətində, İslam dinində nə qədər böyük rolunun olduğunu bu şəkildə bizə sərgiləmişdir. Quran-Kərimdə Allahu Teala həyatımıza yön verərkən, bizim həyatımızı tənzimləyərkən diqqət etməli olduğumuz bir çox xüsuslardan bəhs edir. Əmr və tövsiyələr edir. Bu əmr və tövsiyələrin içərisində birisi belədir. Ya Rəsulum, qullarıma söylə gözəl söz söyləsinlər. Sözü gözəl söyləsinlər. Sözü gözəl söyləmək Allahın bu mənada bizə ən böyük tövsiyələrindən biridir. Quran-ı Kərimdə ümumiyyətlə sözlə bağlı bir çox ayə vardır. Məsələn, Quran-ı Kərimdə Müəyyən ayələrdə müəyyən vasilələrlə Allahutaala bizə qavlul-marufdan bəhs edir. Yəni qəbul edilən gözəl söz. Allahutaala gözəl söz, məruf söz başa qaxılan sədaqədən daha üstündür buyurur. Və beləliklə sözün nə qədər böyük dəyər kəsbetdiyini bildirir. Bir digər ayədə Allahutaala ata-anaya qarşı hörmətdən bəhs edərkən onlara kərim söz söylə buyurur. Qavlen kərimə ifadəsindən istifadə edir və onlara gözəl söz söyləməyi əmr edir. İltifat edici sözlər söyləməkdən bəhs edir. Bir başqa ayədə fəqirlərə, kasıblara verəcək bir sədaqəniz olmasa onlara qavlen meysura söyləyin. Qavlən meysura gözəl sözün bir başqa formasıdır. Yəni asanlaşdıran, qəlblərə rahatlıq verən söz söyləməyi əmr edir. Qavlən bəliğa ifadəsi yer alır Qurani-Kərimdə. Təbliğ edərkən insanların qəlbinə işləyən, insanların qəlbinə yol tapan, onların pis əməllərini yaxşılarla dəyişən, onların hərəkətini dəyişən, onların davranışını dəyişən sözlər söyləməyi əmr edir bizə. Bir başqa ayədə Allahutaala ey iman edənlər Allahdan layiqincə qorxun, təqva üzərə olun və qaulən sədiidə söyləyin. Gözəl söz söyləyin buyurur. Doğru, dürüst, əyrilişdən uzaq, kamil söz söyləyin buyurur. Və ən önəmlisi Allahutaala Qurani Kərimdə Həzrət Musa ilə qardaşını Firona nasihat etməsi üçün göndərdikdə ona qavlən leyinə ona mülayim söz söyləyin buyurur. Yəni İslam Allah və Rəsulunu insanlara sadəcə və sadəcə gözəl sözlə xitab etməyi bizə əmr edir. Bir digər tərəfdən Rəbbimiz Quran-ı Kərimdə pis sözü də mən edir, yasaqlayır. Məsələn, qavlən su, qavli münkər, qavlu zur kimi kəlmələri dilə gətirməməyi, yəni hər biri içərisində yalan olan, insanların qəlbini qıran, pis, çirkin sözlər söyləməyi də insanlara, qullarına yasaq edir. Demək ki, Allah'a iman etmiş bir insanın sözü gözəl olmalıdır. Allah'a iman etmiş bir insanın sözü yalandan uzaq olmalıdır. Allah'a iman etmiş bir insanın sözü fırıldaqdan çirkinlikdən uzaq olmalıdır. Allah'a iman etmiş insan doğru sözlü olmalıdır. Hz. Peygamber sallallahu aleyhi ve sellem hələ İslam ilə vəzifələnməmişdən əvvəl də Məkkəli müşriklər tərəfindən Muhammedul Əmin olaraq tanınırdı. Demək, hər bir müsəlman Peygəmbər sallallahu aleyhi ve sellemin davamçısı olduğunu söyləyən hər bir kəs əmin olmalı, sözündə, əməlində dürüst olmalıdır. Allahutaala Qurani-Kərimin başqa bir ayəsində gözəl sözlə bağlı belə buyurur: "Məgər Allahın necə bir məsəl çəkdiyini görmürsənmi? Hoş bir söz kökü yerdə möhkəm olub, budaqları göyə ucalan gözəl bir ağaç kimidir. Hansı ki, Rəbbinin izni ilə hər zaman, hər vaxt öz bəhrəsini verər." Burada Allahutaala gözəl sözü gözəl bir ağaca bənzətdikdən sonra pis sözdən də bəhs edir. Ayənin davamında buyurur ki: "Pis söz isə yerdən qoparılmış, kökü olmayan pis bir ağaca bənzəyir." Burada Allahutaala dilimizdən çıxan nalayiq sözlərin, uyğunsuz kəlmələrin kökü qoparılmış, quru və faydasız bir ağaca bənzədiyini ifadə edir. Həzrət Peyğəmbər sallallahu əleyhi və səlləm-in həyatına baxdığımız zaman onun mübarək kəlamlarına, hədis şəriflərinə nəzər saldığımız zaman da gözəl sözənə qədər önəm verdiyini görmək mümkündür. Hər şeydən əvvəl İslam dininin sözün ən yüksək zirvədə olduğu, bəlağətli sözün ədəbiyyatın ən yüksək mərtəbəyə yüksəldiyi bir mühitdə nəsil olduğunu Diqqətimizə aldığımız zaman Qurani-Kərimin və Peyğəmbər sallallahu əleyhi və səlləmin ağzından çıxan sözlərin bütün ədəbi, bütün bəlağətli kəlmələri necə aciz qoyduğunu dərk etmək mümkündür. Peyğəmbər sallallahu əleyhi və səlləm gözəl söz sədaqətdir buyuraraq iman edənləri, ümmətini yalnız və yalnız gözəl söz söyləməyə çağırırdı. Peyğəmbər sallallahu alayhi və sallam elə sözlər vardır ki, insanlar üzərində sehr təsiri o yadar. Buyuraraq insanların qəlbinə alacaq, insanların ruhuna işləyəcək sözlər söyləməyi, danışarkən məhz bu cür kəlmələrdən istifadə edərək cəmiyyət içərisində yalnız və yalnız müsbət mühiti, müsbət auranı yaratmağı biz ümmətinə tövsiyə edirdi. İslam söz mədəniyyətidir dedik. İslam insanların dilini qeybətdən, yalandan, doğru olmayan sözlərdən insanlar arasında söz aparıb gətirməkdən qorumağı əmr edir. Məs belə bir din, məs belə bir mədəniyyət mənsuplarına yalnız və yalnız gözəl söz söyləməyi əmr edərkən O dinin mənsupları da sözü gözəlləşdirmək adına bütün vasitələrdən istifadə etmişlər. İslam söz mədəniyyətidir dedik. Dinimiz sözə dəyər verir dedik. İslam mənsuplarına dillərini yalandan, qeybətdən, dedikodudan insanlar arasında söz daşımaqdan qorumağı əmr edir. Quran-ı Kərim bizə Ağızımızdan çıxan hər bir sözü yazan kiramən çatibin mələklərinin olduğunu xəbər verir və beləliklə danışdığımız zaman dilimizə muhayət olmağı biz bəndələrinə Allahutaala söyləmiş olur. Gözəl insan modeli formalaştıran dinimizin gözəl insanları zamanla İslam mədəniyyətini formalaşdırarkən bu mədəniyyətin ədəbi mühitində ədəbiyyat sahəsində də ən gözəl sözü söyləyən şairlər, ədəbiyyatçılar meydana gətirmişdir. Nizamiilərimiz, Füzulilərimiz, Yunus Əmrlərimiz, Mövlana Cəlaləddin Rumiilərimiz sözün ən gözəl nümunələrini insanlığa ərməğan etmişlər. Divan ədəbiyatımızda şairlər sözə öncə Allahı mədh edərək başlayırdılar. Allahın varlığını, birliyini Allahın kainat üzərində təcəlliliklərini dilə gətirərək hər şeydən əvvəl Allah'a həmd və sənəa ilə sözlərinə başlayırdılar. Ardından Hz. Peyğəmbər sallallahu əleyhi və səlləmi öyən, onu tərifləyən nətşəriflər gəlirdi və məhz ondan sonra gözəl sözlərini insanlığa ərmağan edirdilər. Demək ki, sözün gözəlliyi Allahın və Rəsulunun o sözdə mövcud olmasıdır. Sözün gözəl olması Allah və Rəsulundan hissələr almış olmağa bağlıdır. Dinimiz pis sözü o qədər qəbahətli saymışdır ki, hətta bəzi türkdilli xalqlarda söyüş söyməyi ifadə edən kəlmə, yəni söyüşün sinonimi küfr ilə əvəz olunmuşdur. Məsələn, bu gün Anadolu türkçəsində və bəzi digər türk dilli xalqlar içərisində söyüş söymək küfr etmək ifadəsi ilə əvəz olunur. Yəni pis söz küfrdən bir şöbədir. Pis söz insanı Allah'a uzaqlaşdıran bir vasitədir. Pis söz küfr ilə insan arasında bir körpüdür. Bunun mənası bu deməkdir. Rəvayət olunur ki, 18-ci əsrdə İslam mədəniyyətinin gözəl şəhərlərindən biri olan İstanbulun gözəl səmtlərindən birində Əyyub səmlında məşhur bir paxlavacı varmış. Bu paxlavacını digərlərindən ayırd edən xüsuslardan biri dükanında sadəcə paxlava və şirniyyat məmulatı deyil, eyni zamanda köfür də alıb satması idi. Bir müştəri Mağazasına girər, dükanına girər. Əgər paxlava alacaqsa, ödədiyi məbləğ qarşısında paxlavasını alır və gedərdi. Bir digər müştəri: "Əfəndim, mən sizə küfr satmağa gəldim. Yeni bir icadım var." deyə müraciət edərdisə, onu yan tərəfdəki masada qəbul edər, söylədiyi sözün, nalayiq sözün, küfrün dəyərinə görə, səviyyəsinə görə onu da yola salardı və bir digər müştəri mən bu gün sizdən küfr almağa gəldim deyə yanaşardsa, onu da yenə yan masada qəbul edər və ona istədiyi səviyyədə, istədiyi dəyərdə bir küfr satar, qarşılığında pulunu alır, beləcə o söyüşün, o küfrün təlifini o adama vermiş olardı. Bu misalı niyə çəkdik? Deməli, küfr satan tacir birisinə küfr satacağı zaman 8-9 maddəli bir sorğu sual. Yəni bugünkü ifadə ilə desək, bir anket doldurduqdan sonra ona görə küfr satardı. Məsələn, küfr edəcəyin, söyüş söyəcəyin insan qadındırmı, kişidirmi? Söyüşü söyəcəyin insan alaraq istifadə edəcəyin bu söyüşün muxatabı yaşca səndən böyükdür mü, kiçikdirmi? Onun cəmiyyətdəki mərtəbəsi, mövqeyi nədir? Kimi suallar verərək uyğun sözü satmağın dərdində idi. Və ən ənəmlisi, ən sonuncu maddə bu söyüşü söyləyəcəyin insan hər hansı bir əlillik daşıyırmı? Vücudunun hansısa bir hissəsində, vücudunun hər hansı bir əzasında əlillik, topallıq, körlük Çarlıq, lallıq vəsair kimi qüsurlar daşıyırmı? Bunu soruşardı. Əçəba niyə soruşardı? Ona görə soruşardı ki, o insana küfr edərkən onun şəxsiyyətini rəncidə edici ifadələrdən uzaq durulsun. Bəli, mədəniyyətimizin fəzilət sahibi insanları bir insana ağır söz söyləmək vacib olduğu zaman belə O insanı rəncidə etməməyi, onun cəmiyyət içərisindəki etibarını ciddi mənada zədələməməyi, onun əgər vücudunda hər hansı bir qüsuru varsa, o qüsuru dilə gətirərək qəlbində sağalmaz izlər, sağalmaz yaralar buraxmamağı bu qədər əhəmiyyətli görmüşlər. Bir mədəniyyət düşünün ki, küfr edərkən, söyüş söyərkən belə mənsupları insanlara rəncidə edici sözlər söyləməməyi, yəni dolayısıyla insanlara əslində küfr etməməyi, insanlara əslində nalayiq sözlər söyləməməyi təlqin edir. Bir sözlə bu fəzilət bir sözlə fəzilətli mədəniyyətin mənsubları dillərini İnsanların qəlbinə yara açacaq zəhərli xəncər halına gətirməməli, əksinə yaralara məlhəm olmalıdırlar. Yunus Əmrlənin dediyi kimi, söz ola kəsə savaşı, söz ola kəsdirə başı, söz ola ağulu aşı yağ ilə bal edə bir söz. Sözümüz baş kəsdirən deyil, savaş kəsdirən olsun.